SOCAR Karbamid zavodu Dünya İqtisadi Forumunun nüfuzlu qlobal mayak şəbəkəsinə üzv qəbul edilib. Eləcə də forumun rəqəmsal mayak mükafatına layiq görülüb. Bu nailiyyət zavodda istehsalatın rəqəmsallaşdırılması, süni intellekt və qabaqcıl texnologiyaların tətbiqi və enerji səmərəliliyi sayəsində əldə olunan uğurların beynəlxalq səviyyədə tanınmasının göstəricisidir. Bir neçə ildir istifadəyə verilən zavod yerli tələbatı 100% ödəməklə yanaşı xarici ölkələrə də idxal həyata keçirir. SOCAR Karbamid Mərkəzi Asiya regionunda və Azərbaycanda fəaliyyət göstərən müəssisələr arasında bu platformaya qoşulan ilk zavod. SOCAR isə dünyada 3-cü rəqəmsal mayak mükafatına sahib olan yeganə enerji şirkətidir. Birçok layihə bu zavodda hayata geçti. Tabii bu 3 yıllık bir süreçti. 3 yıl boyunca 40'ın üzerinde layihə işlemeye başladı zavodumuzda ve 2025 yılının sonunda bizi bir surveyler Dünya İktisadi Forum'dan survey etmeye, kontrol etmeye, check etmeye geldiler. Sonrasında da 19 Yanvar tarihinde dünyada ilk defa bir fertilizer, bir gübre tesisi bu ödüle layık görüldü. Mükafatın verilməsinin səbəblərindən biri plansız duruşların azaldılması və bir sıra tədbiqlərin icra olunması ilə bağlıdır. Bu mükafat əsasən zavodun istismar komandasının gördüyü işlərin nəticəsi və rəqəmsal həllərin tətbiqi nəticəsində səmərəliliyin artırılması və fəaliyyətin yüksəldilməsi istiqamətində görülən işlərlə əlaqədardır. Zavodun idarə etmə mərkəzində, hansı ki SOCAR Karbamid zavodu enerji səmərəliliyinin artırılması, təhlükəsizliyin gücləndirilməsi, istehsalat prosesinin optimallaşdırılması və dayanıqlı inkişafın təmin edilməsi məqsədi ilə zavodun bütün texnoloji infrastrukturu Sənaye 4.0 konsepsiyasına uyğun olaraq rəqəmsal həllərlə təsis edilib. SOCAR 3 il ərzində istehsalat səmərəliliyi, proses təhlükəsizliyi və sətəm üzrə qabaqcıl texnologiyalara sərmayə yatıraraq bu istiqamətlərdə inkişafa nail olub. Nəticə olaraq səmərəli əməliyyat prosesi ilə yanaşı həm də real vaxtda proqnoz verə bilən, adaptasiya olunan və davamlı inkişaf edən ağıllı zavod formalaşıb. SOCAR Karbamid zavodu ölkəmizin azot gübrəsinə olan tələbatını 100% ödəməklə yanaşı xarici ölkələrə də idxal həyata keçirir. Bu ölkələr sırasında birincili Türkiyə, Ukrayna, Kanada, Rumıniya və Bolqarıstan təşkil edir. 2019-cu ildən istismara verilən zavod regionun ən böyük istehsal müəssisəsi hesab olunur. Onu da bildirək ki, SOCAR Karbamid zavodu illik istehsal gücü 650 min ton təşkil edir. Qeyd olunan dövr ərzində zavodun istehsal gücü 21%-dən çox artırılıb. Səmərəlilik baxımından hər ton karbamid istehsalı üçün istifadə olunan yanacaq sərfiyyatı təbii qaz yanacağı 24%-dən çox azaldılıb. Bu nailiyyəti əldə etmək üçün bir sıra həll yollarından istifadə olunub. Zavodda hal-hazırda fəaliyyət göstərən istilik elektrik mərkəzindən daha səmərəli istifadə, yəni bir ENOM layihəsi var. Həmin ENOM layihəsi nəticəsində biz cari vəziyyətdə və istehsal göstəricilərinə uyğun olaraq elektrikin şəbəkədən daxili istehsaldan alınmasının qərarı verilir və bu nəticəsində səmərəlilik əldə olunur. Onu da bildirək ki, SOCAR 2018-ci ildən bu şəbəkəyə qoşulub və dünyada 3 dəfə bu mükafatı alan yeganə dövlət neft şirkətidir. Rəşad Vəkiloğlu, Pərviz İlqaroğlu, Space xəbər.